Salam əziz uşaqlar. Bu günləri 5-ci sinif riyaziyyat kursu üzrə dərsimizin mövzusu prizma və piramidadan ibarət olacaq. Prizma və piramida fəzə fiqurlarının müəyyən fiqurlarıdır. Əvvəlcə prizmanı nəzərdən keçirək. Prizma Yunanca prisma sözündən olub, mişarlanmış, doğranmış deməkdir. Gəlin bir prizma çəkək. Deməli, prizmanı çəkmək üçün hər hansı bir müstəvidə belə bir paraleqram çəkirik. Yəni, prizmanın mən birbaşa şəklində verə bilərdim. Lakin, bəzi uşaqlar çətinlik çəkir. Onun üçün mən buradan belə bir ölçü götürürsünüz. Bu ölçünü, bu nöqtələrdən eyni ölçünü götürür, çəkməyə başlayırsınız. Bu şəkildə, baxın. Sonra həmin bu parçaların uz nöqtələrini birləşdirirsiniz. Belə, bu şəkildə. Belə. Belə. Və nəhayət. Bu alınan fiqur olur prizma. Prizmanın adı, deməli, onun oturacağındakı çox bıcaqdan asılıdır. Yəni, adı ona görə dəyişir. Məsələn, 3 bıcaqlı prizma, 4 bıcaqlı prizma, 5 bıcaqlı prizma. İndi prizmaya aid olan elementləri xatırlamaq üçün, yəni mən ona görə deyirəm ki, aşağı sinifdə artıq bu fiqurlarla tanışdır. Gəlin belə bir, məsələn, 5 bıcaqlı prizma çəkək. Deməli, fikir verin. Belə. Olsun. Deməli, bütün bu çəkdiyimiz parçalar hamısı eyni boyda olmalıdır. Və bunları paralel olaraq birləşdiririk. Fikir verin. Deməli, bu burada olacaq. Bu da burada. Əziz uşaqlar, biz belə bir prizma alırız. Bu prizmanın, gəl adlandıraq buna B, C, D, Y. Burada olsun A1, B1, C1, D1, Y1. Deməli, burada prizma aid olan elementlər hansılardır? Bax, mən burada bu rəngləyim hissək var. Bax, bu hissəni ki görürsünüz. Bu olur prizmanın üst oturacağı. Bu hissə, bax bu hissə ki, mən rəylədim. Bu olur alt oturacaq. Bu ki, xəlxət görürsünüz burada. Buna deyirlər yan til. Bu yan tildən burada, baxın, 1, 2, 3, 4, 5. Burada isə 1, 2, 3, 4 dənə yan til var. Bu çəkdiyim ki var, Y1, D1, bu olur oturacaq, pili, oturacaq tili. Bax, bu hissək var, bax, buradan ki, rəngləyirəm, baxın, fikir verin, bax, bu hissək ki, rəngləyirəm. Bu olur yan üst, Deməli, burada hələlik biz burada oturacaqlarla, tillərlə, yan üzlərlə tanış olduq. Daha doğrusu xatırlar. Deməli, burada var 2 dənə oturacaq. Üst oturacaq, alt oturacaq. Burada var, deməli, 5 bıcaqlı olduğuna görə 5 dənə yan til. 5 dənə oturacaq tili. 5 yuxarıda, 5 aşağıda 10 til. Orada da 5, 15 dənəmanın tili var. İmumilikdə. Onun 5-i yan tildir. Onu da oturacaq tilləridir. Sonra burada biz, deməli, yan üzrləri isə paraleqramlardan, xüsusi halda düz bıcaqlardan ibarət olur. Və burada biz gördüyümüz kimi, deməli, 5 dənə də yan üz var. Yəni, o prizmanın adı ki var, hansı prizmadır, o elementlər də əksəriyyəti onunla bağlı olur. Deməli, burada biz prizmanın elementləri ilə tanış olduq. İndi keçək piramidaya. Piramida çəkmək üçün daha doğrusu bir dənə hər hansı bir nöqtə götürürsünüz. S nöqtəsi. Və buradan, Belə deyək ki, məsələn, belə də giriş vermək olar. İstənilən bir dənə burada, məsələn, çox bucaqlı çəkirik. Fikir verin.
istənilən çox uzaqlı çəkirik. Və həmin təpə nöqtələri bax bu xəttlərlə parçalar vasitəsilə bunları birləşdiririk. İndi burada daha yaxşı alınmaq üçün balaca burada meyl etmə, balaca çox verək, çox verək. Burada da çox verək meyl etməni. Və burada biz baxın belə bir fiqur alırıq nəticədə həmin bu gördüyünüz S, A, B, C, D bu fiqur ki görürsünüz. Bu olur demək piramida. Piramida deməli Yunan sözüdür. Pir, piramid sözündəndir. Yəni gə belə deyək də piramida, piramidan əgər biz öz sözün piramida sözünü analiz eləsək, tərkib hissəsini öyrənsək, burada piramidada pir sözü var. Bizim də deməli Azərbaycan entomologiyasında pir sözü alov deməkdir, məşəl deməkdir. Yəni şəhər hansı bir tonqalı qalayanda fikir verin. Ta ki burada sırpılır, tonqal qalananda belə alovlar çıxır. Fikir verin, bax bu alov deməkdir. Məsələn bizdə pirlər var, ocaqlar var, insanlar gedir ibadət eləyir. Yəni ki Allahın ünsiyyətdə olmaq üçün orada məsələn gəl götürək ki məsələn müəyyən o bizdə deməli Almaniya kilsələrində, yəni ki, o vaxtı tarixi yaxşı bilənlər bilir. Orada bizdə Alban kilsələri ki var idi, fikir verir. Onların həmişə burada bu hissəsində deməli belə bir piramida şəkilli fiqur yerləşirdi. Əziz uşaqlar, piramidan var burada bu S təpə nöqtəsidir. Bunlar yan tildi, yan tildi. Bu oturacaq tildi, oturacaq tildi. Aşağıda da ki, görürsünüz bu oturacağı dörd uzaqlıdır. Yəni ki, oturacağın formasından, oturacağın hansı fiqurun yerləşməsindən asılı olaraq piramida o cür adlanır. Əziz uşaqlar, qısa şəkildə də olsa mən sizə məlumat verdim və indi birazdan sonra biz məsələlərlə məşğul olarıq. Sağ olun, gələn görüşlərdə.